Rusiya Kiyevi qolsuz təyyarələr və raketlərlə hədəfə alıb. Kosova sərbləri şimaldakı bələdiyyə binalarını ələ keçirmək üçün bir araya gəlib. Rəsul Zadəni sevənləri təbrik edir. Azərbaycanlı siyasi mühacirlər Almanyanın Köln şəhərində toplantı keçirib. İndi isə daha ətraflı. Bazar ertəsi Kosovanın şimalındakı etnik serblər polisin yardımı ilə keçən həftə Alban merlərinin girdiyi yerli hökumət binalarını ələ keçirməyə cəhd edib. Kosova polisi və NATO-nun rəhbərliyi ilə Kosova qüvvələri keçən ay etnik serblər tərəfindən boykot edilən növbədən kənar seçkilərin keçirildiyi Zvečanda bələdiyyə binasını qoruyub. Mer vəzifələrinə və məclisə yalnız etnik Alban və digər kiçik azlıq nümayəndələri seçilib. Keçən cümə günü baş verən toqquşmalar zamanı 10 nəfərdən çox serb və Kosovanın 5 polis əməkdaşı yaralanıb. Həmin gün Kosova ilə sərhəddəki serb qoşunları yüksək hazırlıq vəziyyətinə gətirilib. Şimali Kosovanın bu hissədə çoxluq təşkil etdiyi etnik serblər bu yaxınlarda seçilmiş etnik Alman məmurların bələdiyyə binalarına daxil olmasına mane olmağa çalışıb. Kosova polisi yerli məmurların ofislərinə daxil olmasına mane törədən izdihamı dağıtmaq üçün göz yaşarıcı qazdan istifadə edib. Birləşmiş Ştatlar və Avropa İttifaqı bələdiyyə binalarına zorla girmək üçün polisdən istifadə etdiyinə görə Kosova hökumətini qınayıb. Bazar günü axşam Fransa, Almanya, İtaliya, Britaniya və eləcə də Kosovadakı ABŞ və Avropa İttifaqı yenidən bəyanat yayaraq bütün tərəfləri təhlükəsizliyə təsir edə biləcək təhdidlərə son qoymağa çağırıb. Cümə günü tərəfdarları qarşısına çıxış edən Serbiya prezidenti Aleksandr Vučić deyib ki, Kosovanın şimalında serblərə hücum edildiyi təqdirdə Serbiya sakit qalmayacaq. Ukrayna rəsmiləri bazar ertəsi xəbər verib ki, Rusiyanın Kiyevə hədəf alan 40-dan çox hücumunu dəf edib. Rəsmilər hücumun artıq ikinci gecədir davam etdiyini bildirir. Kiyevin meri Vitali Klitschko Telegram kanalında paytaxt üçün daha bir çətin gecə oldu deyə yazıb və hücumlar nəticəsində xəsarət alanların olmadığını bildirib. Şəhərin hərbi administrasiyasının rəhbəri Sergey Popko Rusiya qüvvələrinin qanatlı raketlər və şahid pilotsuz təyyarələrdən istifadə edərək Kiyevin may ayında 15-ci dəfə hədəf aldığını bildirib. Ardıcıl hava hücumları Rusiyanın keçən ilin əvvəlində Ukraynaya geniş miqyaslı işğalına başlamasından sonra ələ keçirdiyi əraziləri geri almağa hazırlaşan Ukraynanın əks hücumundan əvvəl həyata keçirilib. Ukrayna hərbi hava qüvvələri hava hücumundan müdafiə qüvvələrinin Rusiyanın ümumilikdə bir gecədə buraxdığı 35 pilotsuz təyyarədən 29-unu və 40 raketdən 37-sini vurduğunu bildirib. Hücumlar rəsmilərin Rusiyanın Kiyev 54 pilotsuz uçuş aparatının müşahidəti ilə ən böyük alandırdıqları hücumlardan bir gün sonra baş verib. Bu arada Ukrayna prezidenti Volodymyr Zelenski bazar günü İrana qarşı 50 illik əlavə sanksiyalar təklif edən qanun layihəsini təqdim edib. Zelenskinin baş qərargah rəisi Andrey Yermak deyib ki, qanun layihəsi rəsmi Kiyevin Tehranın Moskvaya silah tədarükünə cavabdır. Layihədə İranla ticarətə, investisiyalara və texnologiyaların ötürülməsinə tam qadılar daxildir. Qanun layihəsi qüvvəyə minərsə, Ukrayna İranın ərazisindən tranziti habelə hava məkanına istifadəsini qadağan edəcək və İranın aktivlərini donduracaq. Kiyev və onun müttəfiqləri Moskvanın keçən il Ukraynaya müdaxiləsindən sonra İranın yüzlərlə pilotsuz uçuş aparatı da daxil olmaqla Rusiyanın silahla təmin etdiyini bildirib. Tehran isə bu iddiamları rədd edir. Dünyaya baxış proqramını izləyirsiniz. Avropada yaşayan Azərbaycanlı siyasi mühacirlər may 28-ci Almaniyanın Köln şəhərində toplanıb. Siyasi mühacirlər 28 may müstəqillik gününü qeyd etməklə yanaşı, Azərbaycandakı siyasi ictimai proseslər, demokratiya və insan haqlarına dair vəziyyəti müzakirə ediblər. Rəsulzadəni sevənləri təbrik edirəm. Cümhuriyyəti sevənləri. Avropada yaşayan Azərbaycanlı siyasi mühacirlər mayın 28-ci Almaniyanın Köln şəhərində toplantı keçirib. Siyasi mühacirlər 28 may müstəqillik gününü qeyd etməklə yanaşı, Azərbaycanda siyasi ictimai prosesləri, demokratiya və insan hüquqlarına dair vəziyyəti müzakirə ediblər. Xüsusilə də pandemiya ilə bağlı olaraq belə fiziki görüşlər demək olar ki, yox idi. Amma əvvəllər bu ənənə var idi. Çox müntəzəm şəkildə biz Avropadakı mühacirətin birgə böyük toplantılarını, itiraz aksiyalarını və yaxud ümumi hansısa əməli praktik müzakirələrini keçirirdik. İndi açığı istəyirik həmin ənələri bərpa edirik. AND Hərəkatı, DAS Təşkilatı və Müsavat Partiyasının Avropa qollu siyasi mühacirlərin koordinasiyası ilə bağlı məsələləri
Habelə siyasi mühacirlərə qarşı təzyiq və təqiblər müzakirə ediblər. Mən Müsavat Partiyasına üzvüyəm, digərləri Azərbaycan Xalq Cəbhəsi Partiyasının, digər təşkilatları təmsil edən və burada təşkilatlanan insanlar var. Onlar da Azərbaycandakı demokratik proseslərin həyata keçirilməsi üçün fəaliyyət göstərilir. Biz də çalışırıq ki, Azərbaycanda demokratik proseslər həyata keçsin. Azərbaycanda insan haqları boğulmasın, insanlar şərlənib həbsə atılmasın. Siyasi mühacir təşkilatları Azərbaycanda siyasi məhbuslara dəstəyin, həbsxanada azlıq aksiyası keçirən AXCP üzvü Əlizamin Salayevin və digər siyasi məhbusların işinin beynəlxalq təşkilatların, o cümlədən Avropa İttifaqı ölkələrinin hökumətlərinin diqqətinə çatdırılmasının vacibliyini vurğulayıblar. Kölündən Emil Bağırov, Amerikanın səsi üçün. Müharibədən sonra Ukraynadan qaçqın düşmüş 29 yaşlı stand-up komediyası artıq bir ildən çoxdur ki, çətinliklərə baxmayaraq Berlində işini davam etdirir. O indi qazandığı pulla öz vətəninə yardım edir. Ətrafı son surətdə. Rusiyanın Ukraynaya təcavüzündən sonra ən çox qaçqın qəbul edən ikinci ölkə Almaniyadır. BMT Qaçqınlar üzrə Ali Komissarlığının məlumatlarına görə, müharibə başlayandan bəri Almaniyaya ümumilikdə 1 milyondan çox Ukraynalı qaçqın gəldiyi qeydə alınır. Qaçqınlardan biri də Yulia Onishenkodur. Biz onunla Berlində Ukraynalıların toplaşdığı məkanda tanış olduq. 29 yaşı var və tam miqyaslı işğal başlayandan sonra Odessa'dan Berlinə gəlib. Mən əvvəl Macaristana Budapeştə getdim. Berlinə isə keçən ilin 13 martında gəldim. Buraya gəlmədən əvvəl Odessa'da vəziyyət normal idi, sakitlik idi. Bombalar, partlayışlar və raketlər yox idi. Tam miqyaslı işğal başlamazdan əvvəl Yulia Ukraynada stand-up komediya edirdi. Elə Berlində də bu işlə məşğul olmağa başlayıb və toplanan vəsaitlə könüllü olaraq Ukraynalılara humanitar yardım yollayır. Not only humanitarian. Bizim məqsədimiz təkcə humanitar yardım deyil. Mən öz komandamla stand-up komediya tədbirlərindən 30 min avro toplayıb, hərbi ehtiyaclar alıb atamın batalyonuna yolladıq. Atam hazırda Xersondadır. O hərbçi deyildi. O sadəcə geniş miqyaslı müharibə başlayanda ərazi müdafiəçisi olaraq getmişdi. İlk 6 aya onlar təlimlər keçib, müharibə ilə bağlı hər şeyi öyrəndilər. Yulia Onishenko atasının təlimlərdən olan videosunu bizimlə paylaşdı. Slava Ukraini! Heroin slava! 6 ay sonra onlar Xersona getdilər. 1 və ya 2 ay sonra Xersonu Ruslardan geri aldılar. Bu müddət ərzində mən öz komandamla bəzi hərbi ehtiyaclar alıb batalyona göndərdim. Berlinə gələndə heç bir assimilasiya problemi yaşamadım. Hər şeyin tamam fərqli olmasına, bürokratiya, hər şeyin uzun vaxt almasına alışmaq çətin idi. Çoxlu məktublar alırdım. Bu çox çılğın, çox qəribə və çətin idi bizim üçün. Çünki bizdə bu kimi məsələlər daha tez həll olur. Amma Almanlar tərəfdən dəstək çox yaxşıdır. Bizim sosial suğartamız, sosial dəstəyimiz, sosial köməyimiz, pulumuz və təhsilimiz var. İqtisadi Əməkdaşlıq və İnkişaf Təşkilatının sorğusuna əsasən, Almaniyada Ukraynalı qaçqınların təxminən 60% dil maneələrini yeni mühitlərində ən böyük problem kimi qəbul edirlər. Mən hazırda alman dili öyrənirəm. Düzdür, bu çox çətindir, amma biz cəhd edirik. Almaniya hökuməti Ukraynalılara qarşı çox dəstəkləyici və köməkçildirlər. Əlbəttə, mən istəyirəm ki, müharibə bitsin və Ukrayna xalqı üçün ədalət istəyirəm. Mən istəyirəm ki, Rusiya Federasiyası kiçik ölkələrə parçalansın. Düşünürəm ki, bundan sonra Avropada və dünyada Rusiya Federasiyası boyda problem olmaz. Amerikan Səsinin proqramlarını bizim web saytımız amerikansesi.org-dan izləməyi unutmayın. Ən son məlumatları bizim Instagram hesabımızdan da əldə edə bilərsiniz. Amerikan Səsi azad mətbuatda çıxışı məhdud olan auditoriyaya informasiya çatdırmaq üçün bütün sosial media vasitələrindən aktiv şəkildə istifadə edir. Instagramda bizi Amerikan Səsi yazıb axtarıb izləyə bilərsiniz. Bundan əlavə Amerikan Səsinin Telegram kanalını da izləməyi unutmayın. Gündəlik xəbərlər və məlumatlar digər sosial media vasitələri ilə yanaşı Telegram kanalımızda aktiv şəkildə yayımlanmaqdadır. Telegramda VOA Azərbaycan axtararaq kanalımıza abunə olmağı unutmayın. Amerikan Səsinin efirindən mən Bayram İskəndərov bu gün sizinlə sağollaşıram. Hələlik.